Mən izləyəcə salam salam olsun. Bu gün mən sizə şaftalı müəbbəsi bişirəm. Şaftalı müəbbəsini bişirmək üçün əvvəlcə şaftallarımızı bu şəkildə təzi vasitəsilə çəkirik. Hal-hazırda mənim 4 kiloya yaxın şaftalım var. Və 4 kilo şaftalıya hardasa 2 kilo yarım pesox istifadə olunur. Hardasa 2 kilo yarım təxmini pesox istifadə olunur. Yəni 1 kilo istifadə olunmur. Ondan çox az miqdardır. Yalnız elə bil, məsələn 1 kilo olursa, ona hardasa 600-700 bu qədər pesox istifadə olunur. İndi isə şaftallarımızı əvvəlcə tökürük. Deyin ki, əsas kəşdim ki, izləyicilər görsünlər. Daha sonra isə şaftallarımızı tökdüm. Şaftallarım demək olar ki, bərkdir, çox yumuşaq deyil. Və iki cür şaftallım var. Həm belə şaftallım var, həm də bu şəkildə şaftallım var. Siz hər ikisindən də bişirə bilərsiniz. Bu dəfəki videomda mən sizlər üçün qarışıq şaftaldan, yəni hər iki sos şaftaldan şaftal müəbbəsi bişirəcəm. Və eyni zamanda videolardan fərqli olaraq qabıqlı bişirəcəm. Mən videolara baxmışam, qabıqsız görmüşəm, qabıqlı görməmişəm. Yəni astıma çıxmayıb, amma mən düşündüm ki, bu dəfə qabıqlı edək və izləyicilər də baxsınlar, izləsinlər. Qabığın həm də faydası çoxdur şaftalın. Ona görə qabıqlı bir şəkildə edəcəm və əminəm ki, çox gözəl alınacaqdır. İndi isə etməyə başlayaq. Bu arada edə mən sizə deyim ki, kilosunu 50 qəpiyə almışam şaftalını. Gəlmədim cümlə tarımı şaftalı 2 manat pul vermişəm. Yəni ucuzdur, siz də alıb pişirə bilərsiniz, baha deyil. Sizə mən şaftallarını artıq yavaş-yavaş yumağa başlayıram. Şaftallarımızı yavaş-yavaş yumağa və sonra yedikdən sonra isə necə etməyi məsələr üçün paylaşacaq. Şaftalını yuyan zaman içərisində belə, yəni baş tərəfində, baxalım aşağı tərəfində, yox baş tərəfində belə bir şey olur. Onu mütləqə yuduğunuz zaman çıxardın və atın. Şaftallarımı artıq mən yumuşam və yuduqdan sonra isə qazanımızın uç hissəsinə biraz pesox əlavə edirik. Əvvəlcə çox az miqdarda. Və daha sonra isə yuduğumuz şaftalları xırda şəkildə doğrayırıq. Əvvəlcə mən onu sizə deyim ki, ortadan bölük, açıb içərisinin kərdəyini çıxardıq. Baxın, bu şəkildə böldük tən yarı, daha sonra isə əlimizlə içərisindəki kərdəyini çıxardıq və qalan hissələrini isə qabıqlı bir şəkildə xırda-xırda pesoğumuzun üzərinə doğrayacağım. Şaftalını hissəsi doğrayıq. Mən əvvəlcə bir hissəsini doğramışam. Baxın, bu şəkildə. Və daha sonra isə üzərinə pesox əlavə edəcəm şəkər tozu. Üzərinə şəkər tozu əlavə edirəm. Biraz əlavə edəcəm hissə-hissə. Və daha sonra isə yenə də üzərinə şaftalı doğrayacağım və daha sonra yenə şəkər tozu əlavə edəcəm. O şəkildə hamısını sonuna dək edəcəm. Sonucuda inşallah görüşək. Çünki burada hələ də şaftallarım çoxdur. Şeydir, yadımdan çıxmamış göstərim ki, şaftalının bu hissəsini doğradıqdan sonra atmaq. Çünki bu hissəsi həm xüsusi mürəbbiyə ləzzət verir, həm də xüsusi gözəllik verir. Yəni, qəşək görsək, ona görə də bu hissəsini heç vaxt kəsib atmaq. Yenə doğradığım şaftalının üzərinə yenidən pesox əlavə edirəm. Artıq mən bütün şaftallarımı bu şəkildə hamısını doğramışam. Yerdə qalan hansı ki, biraz yumuşaq və içərisi kərdəyi, sonra biraz qaxlarından qalan bu yerdə qalan şəftələri mən isə kompot edəcəm. Onu da mütləqə sizlər üçün paylaşacağım soyunu və özünü necə etmişəm. Və deyim sizə ki, bunu üzərinə hamısını doğradıqdan sonra şəkər tozu əlavə edirik. Bu şəkildə.
şəkirdə şəkər tozu əlavə etdim üzərinə və əlavə etdikdən sonra şəkər tozunu belə deyir ki, hər tərəfinə yayılsın deyə qazanımızı bu şəkildə təpədirik. Və artıq mənim belə deyək də şəkər tozumdan şəftalın bir-birinə hopması üçün biraz vaxt lazımdır. Və indi isə bunun üzərinə ağzının qapağını örtəcək ki, şəkər tozu ilə şəftalı bir-birinə hopsun deyə gəmi günlatanı 2 saat bizə vaxt lazımdır. İstəsəniz axşamdan da edə bilərsiniz, amma tez yəni hopu və suyu çıxır. Artıq suyu çıxdıqda biz bişirməyə başlayacaq. Hələ ki toz olmasın deyə ağzının qapağını bu şəkildə örtürük. Qazancın üzərinə baxanda artıq görürsünüz ki, şaftalımızın suyu çıxır və şəkərlərimiz artıq əriyib. Yəni bu şəkildə gəldikdə biz artıq mürəbbəmizi qazımızın üzərinə tam şəkildə qoya bilərik. Mən sizə yenə bir də su hissəsini göstərim ki, şəkərlərim əriyib və suyu çıxıb. Düz 2 saat mən saxladım. Baxın, bu şəkildə oldu. Və artıq sizdə də əgər bu halda olarsa, yəni suyu belə çıxarsa, şəkərlərimiz tam şəkildə əriyərsə, o zaman qazının üzərinə qoya bilərsiniz. Qazın üzərinə qoyduqdan sonra qazımızın altını bu şəkildə açırıq və qazımızın altını bu şəkildə açdıqdan sonra gözləyirik ki, artıq yerdə qalan bir hissə, bir az şəkər qalıb o da ərisin və qaynamağa başlasın, yəni köpüklənməyə başlasın. Bu arada mən sizə deyim ki, belə bir alet vasitəsilə şəftəlləri əzməmək şərti ilə biraz belə edirik ki, çalışın çox şəftəllərə vurmayın əlinizi ki, şəftəllər əzilməsin deyə. Və bu şəkildə biraz içə doğru şəkərləri edirik ki, yerdə qalan şəkərlərimiz də ərisin deyə. Və çalışın hər dəfəsində çox da belə bu şəkildə etməyin. Bir dəfəsində qazın üzərinə qoyduqda etsəniz, o sizlər üçün yetərli olacaqdır. Daha sonra isə qazanı, mən indi yekə bir qazanda bişirəm, ləyənim olmadığına görə. Ləyəni deyək, belə deyək, istəsəniz belə, biraz belə çirkələyə bilərsiniz ki, daha yaxşı olsun deyə. Yəni, hər dəfəsində belə basıb əzməyəsiniz deyə belə silkələyə bilərsiniz bu şəkildə. Və gözləyir ki, tam şəkildə çöpüyü gəlsin və qaynamağa başlasın. İnşallah o zaman görüşərik. Artıq görürsünüz, qırıq hissədən mən sizə həmən keçin. Görürsünüz, qaynıyor atmaqdan və üzərində belə köpükləri yığılmağa başlayıb. Biz o zaman mütləqa belə bir köpük yığan vasitəsilə və yaxud da deşiyi olan qaşıq vasitəsilə yığa bilərik. Yəni bu şəkildə. Və köpüklərin hamısını bu şəkildə yavaş-yavaş yığmağa başlayacağım. Mən video çox uzun olmasın deyə köpük yığmağı çox göstərməyəcəm. Köpükləri də artıq nədə istifadə etdiyimi artıq izləyicilər, mən izləyənlər varsa bilirlər ki, köpükləri nədən istifadə edə bilərik. Pekinlərdə, keksilərdə, sonra kompotda, müxtəlif şimiyyatlarda köpüklərindən istifadə edə bilərsiniz. Və belə. Hamısını tam şəkildə köpüklərini yığım. Daha sonra üzərində limon düz əlavə etdikdə mütləqa sizlər üçün paylaşacağım. Artıq
Şaftal müəbbəni demək olar ki, 5 dəqiqədən hazır olacaqdır. Mən sizə deyim ki, üzərinin köpüklərini yığdım və daha sonra isə xırda hansı ki köpüklər qalır, onu da sabitka vasitəsilə yığa bilərsiniz. Və bir də qazının üzərinə qazanı qoyduqdan indiyənə qədər cür odda saxlamışam. Bunu da izləyicilərin bilsinlər. Və belə gördüyünüz kimi heç bir şəkildə şaftalım əzilməyib. Mən sizə yenə də göstərəcəm. Yəni onu bir qənd qabında göstərəcəm ki, əzilməyib. Görsünüz, bütün qalıb. Niyə? Çünki bəlkə şaftalıdan etmək lazımdır. Tam da hazır olana yaxın üzərinə çox az miqdarda limon duzu əlavə edirik bu şəkildə. Bunu da əlavə etməkdə məqsədimiz ondan ibarətdir ki, yəni ki, xarab olmasın deyə. Sağlam bir şəkildə 2-3 il qalsın deyə bu şəkildə üzərinə limon duzu əlavə edirik. Əgər siz tez yeyəcəksinizsə, heç əlavə etməyə də bilərsiniz. Yəni. Hədəfəsində sizlərə göstərmək üçün mən müəbbəmi belə vətdana, yəni müəbbət qabına tökürəm. Və indi yenə həmişəki kimi adət ənənəyə uyğun olaraq yenə də müəbbət qabına belə tökürəm ki, sizlər bunu görəsiniz deyə. Və gördükdən sonra kanalıma abunə olub bəyənəsiniz deyə. Və bu şəkildə siz də edəsiniz deyə. Və hamısını bu şəkildə əlavə edirəm. İstədim bu hissədə bir balaca da olsa düşsün. Ki izləyicilər görsünlər. Və sonunda sizlər üçün, sonunda və başlanğıcında sizlər üçün mütləqa göstərməyə çalışacağım. Çox da gözəl alınıb. Qəddanımı hamısını doldurub və sizlər üçün paylaşmağa çalışacağım. Yəni müəbbə qabını. Görsünüz nə gözəl görsənir. Özdə həm də rəngi də çox gözəldir. Çalışın seçəndə şaftalını çal və qırmızı şaftalı seçin. O zaman çox gözəl alınacağına əminəm. Eyni standart formada doğrasanız daha yaxşı olar. İndi əgər ki doğramamışsınız da heç bir şey olmaz. Yəni buna görə narahat olmağa dəyməz. Məndə bilirsiniz 2 güvə şaftalı var idi. Ona görə baxın bu sarı hissələr tüklü şaftalı. Qırmızılar isə tüksüz şaftalı idi. Ona görə də çalışıram ki, müəbbə qabıma hər iki şaftalıdan qoyum ki, istəyicilər də bunu mütləqə görsünlər. Deyək ki, hansından edəndə necə alınır rəngi, bunu da mütləqə paylaşmaq istədim sizlər üçün. Baxın, bu qırmızısıdır. Yəni tüksüzü. Kim hansını rəngi xoşuna gəlsə, o şəkildə də müəbbəsini edə bilə zövqə görə yəni. Belə artıq mənim şaftalı müəbbəm də hazırdır. İndi bir başlanğıc üçün də bunu hazırlayım və siz də edin, nuş edin və nuş olsun deyəm, nuş olsun. Hamısını belə balona yığdıqdan sonra üzərini bu şəkildə bağlayırıq. Bunu bağlamaq qaydasında şeyşən videonu mən sizə demişdim və indi yenə istəyirəm ki deyim
Deməli, bağlamaq qaydası bunun belədir. Mən həmən sizə deyim. Bağlamaq qaydasını həmən mən sizə deyim. Deməli, buradan qıraq hissədən baxın, bu olan hissə var. Hansı ki, bu hissə bunu dibura dirənənə qədər bu və daha sonra isə yavaş-yavaş bu şəkildə başlayıb bağlamağa. bir dəfəsində hamısını edik, daha sonra biraz sıxıq, yəni belə gözünüz biraz sıxıq, tam dirənir, sonra yenə buğ, sonra o şəkildə hamısını sıxıq, buğ, sıxıq, buğ və beləliklə bankamızın ağzı bağlanır. İndi mən hal-hazırda bağlamışam, ona görə bunu sadəcə olaraq elə belə dedim, yəni.